Theo linh này có ta giờ mà theo linh có gầy vì giờ theo linh có gầy vì Bizde Xanthı'da bütün kızlar belə meşede yaşayır, aile qururlar. Mənim de burada yaşamaqdan xoşum gəlir. İnternete girməyə vaxtım yoxdur. Əvvəllər olurdu, amma indi buna zamanım yoxdur. Hər gündə işləmirik. İstirahət etdiyimiz vaxt olur. Mən istirahət edəndə tikişlə məşğul oluram. Anamı itirəndə 5 yaşım var idi. Məni nənəm böyüdüb. 7-ci sinifə kimi oxumuşam. Amma heyfslənirəm ki, çox oxusaydım, indi daha çox bilgili olardım. Gələnəklərimizi nənəmdən öyrənmişəm. O mənə hər şeyi öyrədib. Ən başlıca aldığım öyüd o olub ki, bir işi sevə-sevə və sonuna kimi etmək lazımdır. Gördüyün işin gözəl alınmasını istəyirsənsə, onun üstündə düşünməlisən və yarımçıq buraxmamalısan. Hərdən şəhərə gedirəm, amma orada qala bilmirəm. Şəhərdə yatmaq mümkün deyil. Biz belə alışmışıq, adətlərimiz budur. Ona görə də meşədə yaşamaq daha rahatdır. Mən bu gələnəklərimizlə fəxr edirəm və düşünürəm ki, necə yaşamışıqsa, elə də yaşamağa davam etmək lazımdır. Vayıma,